Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 6-cı sinif riyaziyyat dərsliyindən səhifə 167-də yerləşən özünüzü yoxlayın tapşırıqlarını izah etmək istəyirəm. Dərsə keçməzdən əvvəl sizdən kiçik bir xahişim var. Kanalıma abunə olmağı, videolarımı bəyənərək dəstək olmağı unutmayın ki, bu cür tam izahlı video dərslərin davamına mütəmadi çəkərək kanalıma yerləşdirim. Bizləri izləməyə davam edin. Keçək çalışmalarımıza. Əslində dərsimiz yoxlayıcı bir dərstir. Yəni ona görə dərs izahı yoxdur, sadəcə tapşırıqlar var. Gəlin keçək tapşırıqların izahına. 1-ci tapşırığımız 0 tam 10.024 kilometr neçə metrdir? 0 tam 10024 kilometri metrə çevirməliyik. Bunun üçün yadımıza salarıq uzunluq vahidlərini. 1 kilometr 1000 metr idi. Yəni kilometrdən metrə çevirmək üçün ədədi 1000-ə vurmağımız kifayətdir. Onluq 10 kəsri 1000-ə vurarkən vergülü 3 vahid sağa çəkmək lazımdır. 3 vahid çəkəndə olacaq 2.4 metr. Keçə ikinci çalışmamıza, nömrə 2. Termələri aparın, A bəndi. 15 kub santimetr neçə kub millimetrdir? Bunun üçün həcm vahidlərini yadımıza salırıq, 5-ci sinifdə keçmişik. 1 kub santimetr 1000 kub millimetrə bərabərdir. Yəni kub santimetrdən kub millimetrə keçmək üçün 1000-ə vurmaq lazımdır. Ədəd də minə vuranda ədədin özü qalır, sonuna 3 dənə sıfır əlavə edirik. kub millimetr. B bəndində 22 kubdesimetri kub metrə çevirməliyik. Kubdesimetrdən kub metrə keçmək üçün biz ədədi 0.001-ə vurmalıyıq və ya xo tərsinə 1000-ə bölməliyik. İkisi də eyniləyişdir. Ya ədədi minə vurub minə bölürük ya da ki mində birə vururuq. Bölək min və ya xodurax mində bir də yaza bilərdik. Yəni bunu belə də yaza bilərik. Minə bölmək elə mində birə vurmaq deməkdir. Bu da bizə verir 0,022 metrin kubu. X-in də sizin üçün göstərdim. Siz birinə yazsaz kifayətdir. Hər hansı birinə Cəbəndə 12000 kubsantimetri kubmetrə çevirməliyik. Bunun üçün yenə də həcm vahidlərindən yadımıza salırıq ki, kubsantimetrdən kubmetrə necə keçirdik? Kubsantimetrdən kubmetrə keçmək üçün biz 1 milyona bölməliyik. Çünki 1 kubmetrimiz 1 milyon kubsantimetrdir. 1 milyona böləndə 3 sıfırı burdan, 3 sıfır da burdan ata bilərik. Hər ikisində eyni sayda sıfırlar varsa, onu bölərkən ixtisar edə bilərik. 12-ni də 1000-ə böləndə bu bizə verəcək 0,012. kub metr. Çəbəndinə baxaq. Çəbəndində 75 kub desimetri kub santimetrə çevirməliyik. 1 kub desimetrimiz 1000 kub santimetr olduğundan ədədi 1000-ə vururam. Ədədi 1000-ə vuranda ədədin özünü yazırıq, sonuna 3 dənə sıfır əlavə edirik. santimetrinin kubu. Debəndənə baxaq. 41 metr kubu bərabərdir Metr kubunu santimetr kubuna çevirmək üçün 1 milyona vurmaq lazımdır çünki 1 metr kubu 1 milyon santimetr kubudur. Ədədi 1 milyona vuranda sonuna sadəcə 6 dənə sıfır əlavə edirik çünki milyonun sonunda 6 sıfır olur. Ebəndinə baxaq. Ebəndində 364 kubdesimetr çevirməlik millimetr mm kubunu. Desimetr kubundan millimetr kubuna çevirmək üçün yadımıza salırıq həcm vahidlərini. Həcm vahidlərində 1 kubdesimetr 1 milyon kub millimetrə bərabərdir. Yəni bu ədədi 1 milyona vururuq. 364 milyon eləyir o da. Sonra keçək 3-cü çalışmamıza, nömrə 3. Radiusu 1, 1,2 sm olan dairənin sahəsini tapın. Dairənin radiusu 1, 1,2 sm-dir və bizdən sahəsini soruşur. Dairənin sahə düsturunu yadımıza salırıq. S bərabərdir pi vurax r-in kvadratı. Sahə düsturu budur. Pi vurax r-in kvadratı. İndi hesablayaq S bərabərdir P-nin yerinə təxminən 3.14 də yaza bilərik. P-yə də təxmini götürək 3.14. Bunu yazmaya da bilərdik, yaza da bilərdik uşaqlar. 1-ci yazmadan hesablayacam, sonra yerinə qoyarıq. P vuraq R-in kvadratı. R də 1, 1.2 idi, 1.2-nin 12 kvadratı. İndi P-nin yerinə 3.14 yazıram, vuraq 1.2-nin kvadratı, 1, 1.2 vuraq 1, 1.2 deməkdir. Bu da 3.14 * 1.2-nin kvadratı. 1.2-ni 1.2-yə 12 vuranda 1.44 eləyir. 1.44-ü də 3.14-ə vuraq və cavabımıza alaq. Bu da bizə verir 4.105216. Yenə deyirəm, burada P-nin qiymətini yazmayıb, elə P-lə də hesablaya bilərdik. Sonra keçək 4-cü çalışmaya, nömrə 4. Tərəfi 3 santimetr olan kvadratın daxilinə radiusu 15 millimetr olan yarım çevrə çəkilmişdir. Şəkil birdə. Kvadratın tərəfi 3 santimetrdir. Tərəf 3 santimetrdir. Bunun daxilinə isə radiusu 15 millimetr olan yarım çevrə çəkilmişdir. Yarım çevrənin radiusu 15 millimetrdirsə, diametri elə həqiqətən də e 30 mm o da 3 sm-ə bərabərdir. Rəngli hissənin sahəsini tapın, P-ni də 3 götürün. Rəngli hissənin sahəsini tapmaq üçün ABC D kvadratının sahəsindən bu yarım çevrənin sahəsini çıxmalıyıq. R bərabərdir 15 mm-dir. Bu da santimetrə çevirəndə 10-a bölürük, 1.5 sm eləyir. Yarım çevrənin sahəsini tapmaq üçün ümumi çevrənin sahəsini yarı bölmək lazımdır. S bərabərdir pi vur r er kvadratını bu ümumi çevrənin sahəsidir. Yarıya böləndə yarım çevrənin sahəsini tapmış oluruq. Gəlin yəni, bunu hesablayaq. Bərabərdir pi-nin yerinə də 3 qoyuruq. r er, 1.5 idi. 1.5-in kvadratı bölək 2. 3 vurak 1 tam onda 5'in kvadratı 2 tam yüzde 25 elir böyle 2 3'ü de 2 tam yüzde 25'e e vuranda 6 tam yüzde 75 böyle 2 beraber bu da bize verir 3 tam minde 375 santimetrin kvadratı o yarım çevrənin sahəsi idi. Yarım çevrənin sahəsini tapdıq. Biz bir də kvadratın sahəsini tapıb kvadratın sahəsindən o, o yarım çevrənin sahəsini çıxsaq, o rəngli hissənin sahəsi qalar. S rəngli = S ABCD kvadratının sahəsi - S dairə Bu düsturdan istifadə edirik. Bərabərdir kvadratın da tərəfi 3 olduğuna görə sahəsi 3 üçün kvadratından hesablanacaq. Çıxıq yarım dairənin sahəsi də 3.375 tapmışdıq. Bərabərdir. Üçün kvadratı 9dur. Çıxıq 3.375. 9dan da 3.375-i çıxaq bizə verir deməli 9-dan 3-ü çıxanda 6 tam, 6 tamdan da xırdalayıb 375-i çıxanda 0 tam 375-i bizə verir 5 tam 1000-də 625 santimetrin kvadratı. Bu da rəngli hissənin sahəsidir. Rəngli hissənin sahəsini tapmaq üçün yar kvadratın sahəsindən yarım dairənin sahəsini çıxdıq. Sonra keçək digər çalışmamıza, çalışma nömrə 5-ə. Soyuducunun hündürlüyü 1,8 metr, oturacağının tərəfləri isə 0,8 metr və 1 metrdir. Soyuducu mətbəxinin küncündə qoyulmuşdur. Onun hər iki divarda tutduğu sahəni kvadrat santimetrlə tapın. hündürlüyü h = 1.8 metrdir. Oturacağının tərəfləri biri 0.8-dir. biri isə 1 metrdir. Soyuducu mətbəxinin küncündə yerləşdirilib. Onun hər iki divarda tutduğu sahəni hesablayın. Sanki soyuducu budur uşaqlar. Sanki bizim soyuducumuz bu şəkildədir. Elə belə təsəvvür eləyirəm. Hansı hissələri tapacağımızı bilmək üçün. Otağın küncünə yerləşdirilibsə, biz bu arxa hissəni tapacağıq. Sanki otağın bir küncü budur. Bir küncü də bax bu hissədir. Biri bu arxada çıxdırıxdım. Biri isə bu bir tərəfə. Biz bu iki tərəfi tapmalıyıq. Bunun üçün arxada hündürlük hər ikisində eynidir, 1.8-dir. -di. Bu divar 1 metrdir, bu divar isə 0.8-dir. Biz bu arxa divarla, arxa divarla bu yan divarın sahəsini tapmalıyıq. Yəni ümid edirəm ki, burasını başa düşdüz şəkildə. Bizdən onun soruşur. Onun hər iki divarda tutduğu sahəni kvadrat santimetrlə tapın. <laughs> Bunların hər birini santimetrə çevirə bilərik. Çevirmədən də belə də hesablaya bilərik. S bərabərdir. S bərabərdir arxa divar, bir də bu divarı toplayaq. İkisi də düzbucaqlı olduğuna görə, arxa divarda divarın sahəsi 1 1.8-ə vurmaqla alınacaq. Nəyə görə? Düzbucaqlının sahəsi eni vuraq uzunluğuna bərabərdir. Bu arxa divar. Üstə gələk, yan divara baxaq. Hündürlük 1.8, bir tərəfi isə 0.8-dir. 1.8 + 1.8-i də Hətta belə yaza bilərik. 1,8-i mötərizə xaricinə çıxarsaq 1 üstə gələc 0,8. Bu da 1,8 vurax 1,8-dir. 1,8 də 1,8-ə vuran da 3,24 metrinin kvadratı alırıq. Cavab isə bizdən kvadrat santimetrlə soruşduğundan metr kvadratından santimetr kvadratına keçməliyik. 1 kvadrat metr 10000 kvadrat santimetr olduğundan bunu da 10000-ə 10 vururuq. Ədədi 10000-ə vuranda vergülü 4 vahid sıfırların sayı qədər sağa çəkmək lazımdır. İkisi burada var. İkisini də biz əlavə elədik. Oldu santimetrin kvadratı. Soyuducunun iki küncdə tutduğu sahə bu qədərdir. Sonra keçək 6-cı sualımıza nömrə 6 Oturacağının sahəsi Oturacağının sahəsi 12 kvadrat metr olan silindrin hündürlüyü 52 santimetr olarsa onun həcmini tapın. S oturacaq bərabərdir 12 metrin kvadratı. Oturacaqdakı fiqurun sahəsi 12 kvadratmetrdə. Silindrin hündürlüyü də h bərabərdir 52 santimetrdir. Biz onun həcmini tapmalıyıq. Bunun üçün silindrin həcm möscusunu yadımıza salaq. Silindrin həcmini tapmaq üçün belə bir düsturumuz var idi. V bərabərdir həcm. V bərabərdir s vur h. S oturacaqdakı fiqurun sahəsi idi. Ona görə bura ot yazdım. Yəni oturacaq. Hər ikisini də gəlin eyni vahidə keçirək. Santimetrdən metrə çevirəm, çünki bu da metrdir. Santimetri metrə çevirmək üçün 100-ə bölmək lazımdır. 100-ə böləndə 0.52 metr eləyir. S-in qiyməti 12-dir, h-in qiyməti də 0.52-dir. Bərabərdir 12-ni 0.52-yə vuraq və cavabımızı alaq. Bu da bizə verir 6.24 metr kubu, kub metr. Siz istəsəydiniz Bunu santimetr kvadratına çevirib santimetrlə alardınız vahidi, amma elə də böyük bir fərqi yoxdur. Sonrakı keçək 7-ci çalışmamıza, nömrə 7. Dairənin diametri 22 mm-dir. Dairə 8 bərabər sektora bölünərsə, hər sektorun sahəsi nə qədər olar? Öncə e, radiusu tapaq. Radius bərabərdir d/2. O da bərabərdir 11 mm. İndi uşaqlar, hər hansı bir dairə çəkirəm. 8-i yerə bölürəm. 4-ü yerə bölmüş oldum. 6, bu da 8. 1 2 3 4 5 6 7 8 dənə bərabər yerə bölünmüş oldu. Hər bir hər bir bu sektorun sahəsini tapmaq üçün, hər bir sektorun sahəsini tapmaq üçün ümumi dairənin sahəsini 8-ə bölmək kifayətdir. Gəlin onda dairənin sahəsini tapaq. Pi r kvadratının hesablanır. Pi-ni elə özünü saxlayıram, çünki orada pi-ni 3 götür və yaxud 3.14 götür qeyd eləmiriblər. Radiusun yerinə 11-in kvadratı. Bu da bizə verir 121 pi. Yenə deyirəm, pi-nin qiymətini də yerinə qoymaq olardı, amma qoymasaq bizim üçün daha rahat olar. İndi uşaqlar 8 bərabər yerə bölürəm və bir sektorun sahəsini tapıram. S sektor bərabərdir S dairə bölək 8. 121 pi bölək 8 bərabərdir. Bu da bizə verir 15 tam 100 125 Ki. Sadəcə 121-i 8 yerə böldük, aldıq 15 tam mində 125 P. Yenə də uşaqlar P-ni yerinə 3 tam 14 yazıb 15 tam mində 125-ə vurub cavabı da ala bilərsiniz. Amma bu formada da saxlamaq olar, səhv deyil. Sərlə keçək növbəti çalışmamıza. 8-ci çalışma şəkildə verilmiş silindrin səthinin sahəsini hesablayın. Silindrin hündürlüyü 6-dır, radiusu oturacağın radiusu isə 4 santimetrdir. Biz silindrin səthinin sahəsini hesablamaq üçün əvvəlcə keçdiyimiz mövzuları yadımıza salaq. Silindrin səthinin sahəsini necə tapırdıq? Silindrin tam səthinin sahəsini hesablamaq üçün oturacaqdakı fiqurun sahəsini, yəni dairənin sahəsini tapıb 2-yə vururduq, çünki bu oturacaqdan 2 dənədir, biri üstə oturacaq, biri altə oturacaq. Bir də oturacaqdakı çevrənin uzunluğunu hündürlüyə vurmaqla yan səthinin sahəsini hesablayırdıq və istifadə edirdi. Gəlin də onu yazaq.

Bu da bizə verir təxminən 25 tam 102. Oturacaqdakı fiqurun uzunluğunu tapdıq. İndi sahələri hesablayaq. S tam səthinin sahəsini tapmaq üçün PR kvadratını vururam 2-yə. Nəyə görə 2 vururam? Çünki oturacaqdakı dairələrdən 2 dənədir. Üstünə gəlirəm. C vuraq, çevrənin uzunluğu vuraq h. Bu da Yan sətdəki düzbucaqlının sahəsini tapmaq üçün düzbucaqlının uzunluğu elə çevrənin uzunluğuna bərabər olur. Hündürlük isə h-a bərabər olur. Hesaplayaq. 2 * p-nin yerinə yenə 3.14 yazırıq. r-in yerinə 4-ün kvadratı + c-nin yerinə 25.12 * h-ın yerinə də 6 bərabərdir. 4-ün kvadratı 16 16-nı 2-yə vurdum 32, 32-ni vururam 3 tam %14-ə. Üstünə də gəldim 25 tam 0.25 tam %12 vuraq 6-nı. Bərabərdir. 32-ni 3 tam %14-ə vuran da bizə verdi 100 tam %48. Üstə gələk. Bunu da 6-ya vursaq 6 dəfə 2 12 bir yadda, 6 dəfə 1 6 1 də yadda 7, 6 dəfə 5 30 0 3 yadda, 6 dəfə 2 12 3 də yadda 15. Bunları da toplasam 2 ilə 8 10 01 yadda. 7 ilə 4 11 bir də yadda 12 1 yadda. 0-nı 00 1 də yadda 1, 1. 5 ilə 0 5, 1-nə 1 2. 251,2 santimetrinin kvadratı. Yenə də burada P-ni yerinə qoymasazdı olardı. Elə P-nin yerinə təxminən 3 də götürə bilərdiniz. Çünki misallı şərtində bizə P-nin yerinə nəçə qoyacağımızı deməyiblər. Bu şəkildə bir həll aldıq. Soru keçək 9-cu çalışmamıza. Paletin köməyi ilə fiqurun sahəsini müəyyən edin. Şəkil 3-də bəxtimizdən paleti şəklin üzərinə yerləşdiriblər. Yəni əlimizdə palitalət yox idi, amma şəklin üzərinə yerləşdiriblər. Gəlin sahəsini hesablayaq. Nömrə 9. Uşaqlar, palitlə sahəni tapmaq üçün o dərsi keçəndə izah etdim ki, paleti yerləşdirdikdən sonra fiqurun üzərinə birinci bütöv olan kvadratlar sayırıq. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 dənə bütöv kvadrat var. Bütöv kvadratları sayırıq, yazırıq. Üstünə gəlirik e, tam olmayan kvadratlarına. Hətta 15 yox, 16 dənədir. Biri 16, 17 dənə. Baxın, 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 dənədir üstə gələk. Bütöv kvadratları saydıq, sonra yarımçıq kvadratları, bütöv olmayan kvadratları sayırdıq. 1 2 3 4 5 6 Və həmin kvadratların sayını yarı bölürdük. Bütöv kvadratların sayını tam götürürdük. Bütöv olmayan kvadratların sayını da yarı bölürdük təxmini. bərabərdir 17 + 6-nı 2-yə böləndə 3, bu da bizə təxmini verdi 20. Yer gəlmişkən palitlərlə hesabladığımız sahə təxmini sahə olur santimetrin kvadratı. Soru keçək 10-cu çalışmamıza. Oturacağının diametri 3 sm, hündürlüyü 1 sm olan silindrin həcmini tapın və görürsüz burada pi-yə şərt verilib. Yəni yuxarıdakı çalışmaların bəzisində şərt verilməmişdi. Şərt verilmədikdə pi-nin özünü saxlamaq olar. Nəticəni onluqlara qədər yuvarlaqlaşdırın. Oturacağın diametri D = 3 sm-dir. Tez radiusunu tapaq. Radius bərabər e, D-nin yarısına. 3/2 1.5 verir bizə santimetr. Bunu tapdıq. Hündürlüyü 1 santimetrdir. H bərabərdir 1 santimetr. Olan silindrin həcmini tapın. Silindrin həcm düsturu belə idi. V bərabərdir S oturacaq vurax H. Oturacaqdakı fiqurun sahəsini hündürlüyə vurmalı idi. Oturacaqdakı fiqurumuz da silindrin oturacağı dairə olduğundan dairənin sahəsi pi r er kvadratı düsturuna hesablanır. Vuraq h. Pi-nin yerinə 3,14 yazıram. R-in yerinə 1,5-in kvadratı vuraq h-in yerinə də 1. = 3,14 * 1,5-in kvadratı 1,5 * 1,5 deməkdir. 3,14 üstə 104-ü 1-ə vuranda 3,14 104 eləyir. 1,5-i 1,5-ə vuranda bizə 2,25 verir. Eee, 3,14 üstə 104-ü də 2,25-ə vuraq və cavabımızı hesablayaq. Bu da bizə verir 7,065 sm-nin kvadratı. Daha doğrusu kubu. Həcm olduğuna görə. Zəhmət olmasa bu da onluqlara qədər yuvarlaqlaşdıraq. Bərabərdir. Onluqlara qədər yuvarlaqlaşdırın, nəticəni onluqlara qədər. Görəsən ki, bu təklikdir. Gəlin biz də təhliyə qədər yuvarlaqlaşdıraq. Yuvarlaqlaşdırdıqda elə bu təxmini yeddi eləyir. Təxmini 7. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sona izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bizləri izləməyə davam edin. İnşallah sizlərin də dəstəyi ilə və istəyi ilə bundan sonra da mütəmadi olaraq bu cür tam izahlı video dərslərin davamını çəkərək kanalıma yerləşdirəcəm. Kanalıma abunə olmağı, videolarımı bəyənərək dəstəyə olmağı unutmayın. Beləliklə məni daha çox motivə etmiş olacaqsınız ki, Məndə sizlər üçün yeni dərslər çəkim. Gələn dərslərdə görüşmək ümidilə hər birinizə uğurlar arzu edirəm.